İsrail Hamas toquşmasından danışırıq, amma bu müharibənin həm də iqtisadi tərəfləri var ki, dediyimiz kimi bu istiqamətdə sujetimiz olacaq və Rahim Əkrəmoğlu detalları diqqətinizə çatdıracaq. Azərbaycan bazarlarında müşahidə olunan qiymət artımı əksər hallarda Rusiya-Ukrayna müharibəsi ilə əlaqələndirilir. İqtisadçılar bildirirlər ki, hazırda bu istiqamətdə vəziyyət dəyişib. Rusiya və Ukraynadan ölkəmizə idxal əməliyyatları davam edir, amma yenidən alovlanan İsrail-Həmas münaqişəsi bəzi iqtisadi problemlərin yaranıb biləcəyi ehtimallarını artırır. Son 8 ayın rəqəmləri göstərir ki, Azərbaycanın Münazişə tərəflərindən biri olan Fələstinlə iqtisadi əlaqələri aşağı səviyyədədir. İdxal-ixracda ümumi rəqəm 100 milyon dollar həddinə çatmır. Eyni şeyi Azərbaycan-İsrail ticarət dövriyyəsinə aid etmək olmaz. Belə ki, bu ilin ilk 8 ay ərzində Azərbaycandan İsrailə 1,1 milyard dollar dəyərində xam neft və neft məhsulları idxal edilib. İxracat isə o qədər də çox deyil qlobal fazada daha çox gərginlik yaratmaqla Azərbaycana dolayı yolla təsirlər göstərə bilər. Bunu da təbii ki, təkcə biz neqativ təsirlərlə qiymətləndirməməliyik. Əgər qlobal fazada müəyyən dəyişikliklər baş verəcəksə, bu üç növbədə enerji bazarına sırayət eləyə bilər. Hansı ki, bildiyimiz kimi Azərbaycan da resurs, karbohidrogen ixracatçısı olduğuna görə məhz bu məqamda onun gəlirlərinin artması ehtimalı var. Dünyada baş verən hadisələrlə əlaqədar neft əsulların qiyməti artmışdı və hətta bu İsrail Ərəb Hamas münaqişə yaradıldıqdan sonra müəyyən dərəcə neft qiymətləri in the mən artıq müşahidə olunurdu. Ona görə mən hesab edirəm ki, bu günlərdə problemlər yaranana bilməz. Onların idxal etdiyi bizə məhsullar isə bazarda əvəz oluna bilər və onun alternativləri kifayət qədər çoxdur. Hesab edirəm ki, bizim iqtisadiyatımıza mənfi təsirləri yoxdur. İqtisadiyatında inkişaf etmiş ölkələr, Avropa və Amerika Birləşmiş Ştatlarında neft istehlaki artır və bu istehlakda problem yaranarsa, təbii ki, bizim və digər neft ixrac edən ölkələri müəyyən təsir göstərilə bilər. Amma bu günlərdə bütün beynəlxalq təşkilatların proq zərnə diqqət yetirsək, məs bizim kimi iqtisadiyyatlara deməli bu sərədən biz görürük ki, dayanaqlığımız təmin olunmuşdur. Xüsusilə vətən müharibəsindən sonra iqtisadi əlaqələri artan iki ölkə arasında investisiya yatırımları da olub. Ölkəmizdən İsrailə xarici investisiya həcmi artsa da, İsraildən Azərbaycanə gələn investisiya həcmi azalıb. İqtisadçılar bu ticarət dövrliyini digər region ölkələri ilə müqayisədə elə də yüksək hesab etmirlər. Həmas İsrail münaqişəsinin şiddətlənməyəcəyi təqdirdə neqativlərin olmayacağı deyilir, lakin münaqişənin davam etməsi və yayılma fazasından asılı olaraq vəziyyət dəyişə bilər. Münazişə tərəflərindən biri olan İsrail ölkəsinin məhz ə, yeni layihə olan Cənub koridoru, hansı ki bu orta dəhlizə daha çox alternativ hesab olunurdu. Ə, həmin ə, koridorun da məhz son dayanacaq nöqtəsi Araq dənizinə qədər ə, İsrail limanları idi və bu məqamda da biz Zəngəzurla bağlı müəyyən pozitiv impulslar ala bilərik. Ancaq ümumilikdə isə ə, istənilən halda münazişə hər hansısa bir konflikt, ə, hər hansısa bir kataklizm min yaşanmasa həm region timsalında, həm ölkəmiz, həmçinin də ümumilikdə qlobal fazada bir o qədər də belə deyək, pozitiv bəxş edə bilməz. Ekspertlər hesab edirlər ki, münaqişənin miqyası böyüyərsə və ya uzun müddət davam edərsə, bu orta dəhlizin funksionallığını və əhəmiyyətini artıra bilər. Mütəxəssislər onu da bildirirlər ki, Rusiya-Ukrayna müharibəsi kimi Həmas-İsrail münaqişəsi də uzun müddət davam edərsə, xüsusilə digər ölkələr prosesə qoşularlarsa, Qərb ölkələrinin də büdcə ayırmalarında fərqlər yarana bilər. Bu da dolayısıyla dünya iqtisadiyyatına təsir göstərəcəyi amillərdən olacaq.